Ora həmişə oturmuşam ora deyir. Sağ olun. Həmişə bax bura gəlib otururduq Xəlyaqanın başında. Nuruz, Sahib, Miri, Gümbək. Hamımız gəlib bura otururduq. Hadi deyirəm ki, burası da qismət olsun. Gəlin bax Xəlyaqanın başında yer oturan şəkil etdirək. Qardaşlarım, mən bu gözəl kəndimizdə bir yerdəyik. Samir də deyirəm bir kəlmə oxusun İlham. Ora deyir. Ora deyir. Görə hiç ses istemiyor, yok edip yok istiyor ama deri ne oldu olsun, oku. Bu açıdığımız Salihan'ın başına bir yamış sen de çek. 10 kilometrede Oğuldere'de borçtan çıkmış Murat, temiz nefesimiz gelsin. Gel gelsin. Doğma kendim, uzaklaşak doyunca. Sık beni bağrına, biz kayıtmışız. Senden körpeyken yanarı düşmüşem. Senden körpeyken ayrı düşmüşem. İndi saçlarımda den kayıtmış ama balam ay canım ay. Burada uşaklığım yüzüme baktı ya. Varlığım yaş olup gözüm daraktı ya. Yetkiliydi ya. Yetkiliydi ağzlarım ne baktı. Yığılıp başıma cam kayıtmışam. Sahavetim bulut gibi dolmuşam. Herden çiçek açıp herden solmuşam. Senin hasretinden ay güzel kendim şair olmuşam. Tepeden tırnağa kan kayıtmışam. Emarım ayan, bed adam ayan, aman ay canım ey. Ben dedim ki, Cəbərdə olanda Müşfiqi ben çok istedim. Seyit Müşfiqi salam verin buradan. Orada xəngəl müşrik deyirlər, məşhur bir adamdır Cəbərdə, bir neçə rayonlarda, müşrik yaxşı olan, saz olan. Müşrik səni salam verəm, Habili salam verəm, gəllək Habil. Bir də mənim bir dostum var, Aftek Salman Bəridən Həsən Həkimin oğlu, müşrikə də salam verəm. Müşrik Allah qoysa Allah qismət eləyər, elimiz obamız qayıdar bura, sizi bura dəvət eləyərik. Burada oturub. Görüşürüz kulağların içinde, yaxşı sərin sular var, kulağlar var, tuz sular var. Qaz vurmaq lazım öyle, özündən de qazı zaten her bir şey. İsmet olan sağlı olan otarır. Sen orada xəngəl pişirirsen diye bir şey, ben de burada müşür, sana kuzu keserim Allah koysa. Qadası öpürəm. Allah sənin sağ eləsin, keyfin sönül olsun. Bu da qardaşlarımdır, uşaqlarımdır, gəlmiş ki kəndimizə. Gözəl öz kəndimiz, Dambulaq kəndidir. Burası Sarı Yarğan deyirdi, orası. Qatar deyirdik. Laçın dağı. Ora Laçın dağıdır. Biz or, bak bizim yer oradaydı. Orada ot pişirdi. Laçın dağıdı. Görürsün o qalbi dağın dibində biz orada ot çalırdı. Ben ne bileyim abi. Kendimiz yerimiz obamız getirdi ama buranı da bir götür koy. Oğlum öyle baksın. Bak. Zübeyir kendimizden ve cemaatimizin ne yapar daha min evi dedi. Görürsün dünyamı çek. Şişkaya'dan beri. Mustafa emmin evi çek koy küsün. Ondan sonra Salim Gül'ün evləridir. Abbas Əmmindən bəri ki Abbas Əmmin evidir. Allah Abbas Əmmədəni var, bilmədə rəhmət eləsin. O da İbadət Gül'ün Rəhim Gül'ün evidir. Allah rəhmət eləsin Kemal'ın evindən yuxarı. Allah hamısına ölənlərə rəhmət eləsin. Kəndimizin bura qayıtmasını arzu edirəm. Belə bir işimiz yox. Mən arzu edirəm ki topa kəndimiz, cəmaatımız yığılsın bir yerə. Hamımız burada olalım. Sağ olun dost, sağ olun. Yoldaşlar, dostlar, Allah canınızı sağ eləsin. Kimin mi orada, siz Ağcabərdə, Bərdədə kimi çox istəyirəmsə, onları Allah qoysa qaydanda dəvət edəyərik bura. Sağ olun, öpürəm.